Bu il iyulun 27-sindən etibarən Polşanın Azərbaycandakı səfirliyinin konsulluq və Polşa diasporası departamenti milli viza üçün müraciətlərin qəbulunu bərpa edəcək. Səfirliyin yaydığı məlumata əsasən Şengen vizası üçün müraciətlər yalnız təcili və əsaslandırılmış hallarda qəbul olunur. Viza üçün müraciət etmə ehtimalı yalnız Polşa Respublikasının ərazisinə daxil olmaq üçün səlahiyyətli şəxslərə şamil olunur.